Bütün dünyanı yaradan Rəbbimiz. Ya Rəbb, sən şükür olsun, sən izzət olsun. Yeganə ata, yeganə güc sahibi sənsən, ya Rəbb. Minnətdarıq sənə. Ya Rəbb, hər gün, ya Rəbb, bizi öz dərgahına çağırdığın üçün biz sənə minnətdarıq, ya Rəbb. Bu gözəlliyi bizə, bu qapını bizə astığın üçün sənə minnətdarıq, ya Rəbb. Hər şey sənin vasitənlə, hər şey sənin gücünlə olur, ya Rəbb. Çünki sən ata, bizi o qədər çox sevdin ki, ata, ya Rəbb, göylərdən yer üzünə indin. Ya Rəbb, öz canını, öz bədənini, ya Rəbb, bizim üçün verdin. O qədər çətin idi ki, o çağırmaq, ancaq sən oradan tamamı olmamış heç imtina etmədin. Çünki o qədər çox sevirdin. O qədər çox səndə sevgi vardı ki, ya Rəbb, sən ata bu sevgini, ya Rəbb, heç cür ata, buraxmadın ata. Ya Rəbb, o sevgini tamamladın. Sona qədər tamam etdin, ya Rəbb, sən şükür olsun, sən izzət olsun. Biz sən minnətdarıq ata. Minnətdarıq ata, yeri, göy yaradan atamıza minnətdarıq. Sən ata, o qədər ata bizi gözəl tanıyırsan ki. Çünki bətnə də bizi qoyan sənsən, ya Rəbb. Bətindən də bizi dünyaya gətirən sənsən, ya Rəbb. Hansı ki ata, anamızın qucağında olanda da ata sən bizimləydin, ya Rəbb. Ya Rəbb, hər zaman və hər zaman bizə əminlik verən, bizi hər şeydən qurtaran sənsən, ya Rəbb. Sən şükür olsun, sən izzət olsun. Minnətdarıq ki, bu cür gözəl bir atıya biz məxsusuq ata, bu sənin sayəndə. Biz səni seçmədik ata. Ya Rəbb, ancaq sən gəldin və bizi dünyadan aldın. Şükürlər olsun. İzzət olsun ata sənə. Minnətdarıq hər bir şeyə görə, ya Rəbb. Sən hər şeyə və hər şeyə qadirsən, ya Rəbb. Gücün, qüdrətin o qədərdir ki, ya Rəbb. Xeyir dua ver ata. Xeyir dua ver ki, ürəklər ata, tamamilə sənin bu gözəlliyində dolsun. Ya Rəbb, dualar edək ata. Səzdə qılaq, boyun əyək, ya Rəbb. Ya Rəbb, səni ata, izzətləndirək, ya Rəbb. Ya Rəbb, çünki hər bir həmd sənə, ancaq və ancaq sənə məxsusdur, ya Rəbb. Təşəkkür edirik ata, sən ucalardan ucasan. Hər şeyə qadir olan, yeri, göy yaradan Rəbbsən. Bütün sütunları quran, möhkəmlədən sənsən, ya Rəbb. Şükürlər olsun, izzət olsun sənə. Minnətdarıq sənə ata, ya Rəbb. Hər zaman ata köməyimizə çatan, bizi yetim qoymayan Rəbbsən, atasan. Çünki bir zamanlar həqiqətdə biz bir yetim idik. Atalı, analı yetimlər idik, ya Rəbb. Ancaq sən gəldin ata. Sən gəldin və bizim bütün həyatımızı o yetimlikdən qurtardın. O məyusluqdan qurtardın, ya Rəbb. Xəstəxana köşələrindən bizi aldın, ya Rəbb. Ya Rəbb, istirahlı ürəkləri, ya Rəbb, göz yaşı tökən ürəklərimizi, ya Rəbb, nifrətlə dolu ürəklərimizi tamamilə aldın ata. Aldın və sən bizə ata, bəxşiş hədiyyə verdin özlüyünü. Səni tanıyınca biz dəyişildik, ya Rəbb. Səni tanıyınca bizim surətimiz sənə bənzəməyə başladı. Sənin kimi düşünmək istədik. Sənin kimi hərəkət etmək, sənin kimi, ya Rəbb, olmaq istədik, ata. Səndə inkişaf etməyə başladıq, ya Rəbb. Ya Rəbb, ya Rəbb, sən şükür olsun, ata. İndi ata, biz sənə məxsusuq, ata. Çünki bizim bir atamız var. O da yeri göy yaradan, bizim üçün ölən və dirilən Rəbb, ata. Sən şükürlər olsun. Bizim bütün günahlarımızı özlərinə götürən, bizim üçün o çarmıxı qəbul edən atamız var. Hansı ki, biz o atanı seçmədik. O ata bizi seçdi. O ata ki, gəldi. Hansı ki, o bağlı, qıfıllı yerdən bizi aldı. O qıfılları üzərimizə açdı və dedi, qızım, oğlum, gəl. Mən səni övladlığa götürürəm. Artıq biz bir övlad olduq, ya Rəbb. Sənin sayəndə, ata. Sənin gördüyün iş vasitəsilə, ata. Sənin bizi seçdiyinə görə, ya Rəbb, sən şükürlər olsun. Sən izzət olsun, ata. Biz sənə minnətdarıq hər bir şeyə görə. Minnətdarıq ki, sən var olan, var olmuş atasan, ya Rəbb. Ya Rəbb, biz artıq uzaqda durmuruq, ya Rəbb. Biz o qədər sənə yaxınıq ki, ata. Gəlirik sənə yaxınlaşırıq, sənin ağuşuna biz dayana bilirik, ya Rəbb. Çünki sən bu imtiyazı bizə verdin, ata. Sən şükürlər olsun. Tanımaya, bilməyə, ata. Biz Allah, Allah deyirdik, ancaq səni tanımırdıq. Allah necə ola bilər? Onu belə anlaya bilmirdik, dərk edə bilmirdik, ya Rəbb. Ocaqlarda, pirlərdə, daşlarda səni axtarırdıq, ya Rəbb. Sanki sən oradasan belə bilirdik, ya Rəbb. Ancaq sən gəldin, ata. Sən gəldin və ya Rəbb, bizə göstərdin ki,
Sən harda məni çağırsan, mən sənə köməyinə çatacağam. Səni qurtaracağam. Səni xilas edəcəyəm. Sənə özlüyümü açacağam. Səninlə bir yol gedəcəyəm. Çünki sənin kəlamın deyir, yol, həyat, həqiqət mənəm. Ya Rəbb, sən şükürlər olsun. Ya Rəbb, sən şükürlər olsun, izzət olsun. İzzət olsun ki, biz belə gözəl bir Rəbbə, yeri göy yaradan Rəbbə biz aidik, ya Rəbb. Öz qüdrətinlə bizi qurtaran, ya Rəbb, bizi alan Rəbbsən və atasan, ya Rəbb. Hər şey sənin sayəndə, hər şey, ya Rəbb. İnsan bu dünyada yaxşı işləri ilə heç də sənə layiqli ola bilmir. Səni tanımaqla, sənin kim olduğunu görməklə artıq dəyişə bilir, ya Rəbb. Bəlkə biz də dünyada olarkən nəsə bir yaxşı işlərimiz oldu, ya Rəbb. Heç də bir pis insan kimi olmadıq. Ancaq yenə də ata, sənə məxsus deyildik. Çünki səni tanımırdıq, ya Rəbb. Səninlə ünsiyyətimiz yox idi. Haçan ki sənin xilaskar olduğunu anladıq. Haçan ki bizim günahlarımızı götürdüyünü anladıq. Haçan ki bizi əbədiyyətə aparan Rəbb olduğunu anladıq. Və o zaman biz həqiqətən də övladlar olduq. Çünki bizə bu dünyada artıq məhkumiyyət yoxdur. Çünki sən gəldin bizi bütün məhkumluqdan azad etdin. Sən gəldin bizim həyatımızı tamamilə çərçivədən çıxartdın və bizi özünlə birləşdirdin. Yağışı vaxtında sahələrə gətirdiyi üçün. Eləcə də bizim bütün quraqlıqlarımızı vaxtında suladığı üçün biz sənə minnətdarıq. Minnətdarıq ata. Ürəyimiz artıq təlaşda deyil. Ürəyimiz ancaq sənə məxsusdur, ya Rəbb. Hər vəziyyətimizdə sənə gəlirik, ya Rəbb. Ya Rəbb. Nə ata, sənə aid olmayan bir iş görəndə də ata, biz dünyaya qaçmırıq ata, gizlənmirik, ya Rəbb. Ya Rəbb, biz gəlirik sənin qarşına və sənin qarşında dayanırıq, ya Rəbb. Və səndən üzrümüzü istəyirik ata, çünki sən bağışlayan Rəbbsən. Sən bizi qurtaran Rəbbsən. Sən bizi xilas edən Rəbbsən. Sən o icazəni bizə verdin ki, biz daimi hər vəziyyətimizdə sənin qarşında dura bilək. Bu imtiyazı sahib etdin bizi. Ya Rəbb, sən göyləri, buludları atırsan, ya Rəbb. Göylərdən elə yağışığı tökürsən ki, ya Rəbb. Ya Rəbb, biz bəzən baxırıq bu möcüzəyə. Bu xariqələrə baxırıq, ya Rəbb. Nə gözəl bir Rəbbə məxsusuq ki, yağışı belə vaxtında tökür. Ya Rəbb, suluyur. Yerin bütün quraqlığını götürür və hər yeri yaşıllığa çevirir. Qarı vaxtında tökür və bütün hər bir çölləri, dağları, meşələri suluyur. Ya Rəbb, sən şükürlər olsun. Heyvanları belə atasan yedizdirən Rəbbsən. Şükürlər olsun sənə. İzzət olsun sənə, ya Rəbb. Minnətdarıq biz sənə. Yaradanımıza, bizi qurtaran Rəbbimizə biz minnətdarıq. Halleluya. Halleluya.